Bahçeşehir Üniversitesi'nin Rus Dili Kafedrası'nın müdürü Dosent Könül Kasımova vefat edip, Akşam Az haber verir ki, o koronavirüs infeksiyasına yoluxub. Bu hakta məlumatı Üniversitesi'nin prorektoru Hanım Sultanova yayıb. Hamı kədər içindədir. İlk dəfə rektorumu belə için-için ağlayan gördüm. Çox ağır dərddir. Bütün Bakı Slavyan Üniversitesi əhlinə baş sağlığı verirəm. Allah sənə rəhmət eləsin, Könül. Tanrı dünyamızı qorusun, deyə o qeyd edib. Xatırladaq ki, Bakı Dövlət Üniversitesinin Fizika Fakültəsinin nanomateriallarının kimyəvi fizikası kafedrasının dosenti, fizika riyaziyyat elmləri namizədi Naqif Nəbiyev də bir müddət öncə koronavirus səbəbindən dünyasını dəyişib. Allah rəhmət eləsin.